Belə bir təklif irəli sürdük ki, Gəncədə institutların birindən, universitetlərin birindən bizə bir neçə təlimçi qrupası göndərilsin ki, həmin o bizim gənc sahibkarlarımıza aqrotexniki qaydaları və digər lazım məlumatlarda məlumatlandırsınlar və onları praktikada ona göstərsinlər. Təmas xəttinə yaxın ərazilərdə yaşayan və sahibkarlıq fəaliyyətinə başlamaq istəyən gənclər üçün maarifləndirici təlimlər davamlı həyata keçiriləcək. Sahibkarlıqla məşğul olmaq istəyən gənclər təcrübələrini artırmaq üçün təkliflər də verə bilərlər. Gənc sahibkarların sahibkarlıq fəaliyyətinə başlamaq niyyəti olan, istəyi olan gənclərimizin burada ilk addımları necə atması ilə bağlı, necə biznes planlar yaranması, necə iş həyatına başlaması ilə bağlı təlimlər təşkil etmişik. Bundan sonra da bunların təlimlərin dəstəklənməsi nəzərdə tutulub və təbii ki, regionlar da bu sırada istisna deyil. Xüsusilə də cəbhəyanı regionlarda gənclərimizin sahibkarlıq fəaliyyətini başlaması ilə bağlı maarifləndirmə tədbirlərimizi davam etdirəcəyik. Gənclər hesab edir ki, maarifləndirici təlimlərin keçirilməsi qarşılıqlı ünsiyyətin formalaşmasına şərait yaradır. Tərtərdə keçirilmiş bu tədbirdə öz fikirlərimizi bildirdik. Bəzi məsələlərə daha da aydınlıq gətirdi və digər öz həmyaşıqlarımıza deyək, gənclərə deyək, müvafiq ünsiyyət yaradaraq regionlar arasında belə deyək də, bir-birimizlə daha yaxın, sıx əlaqəli işləməli olduğumuzu, istər bu və ya digər sahələrdə. 7 dərnək fəaliyyət göstərir və bu dərnəklərin biri də Aktyorluq və Bədii Qirayət dərnəyidir ki, mən orada fəal iştirak edirəm. Təmas xəttinə yaxın ərazilərdə başqa layihələrin də həyata keçirilməsi nəzərdə tutulur. Elmir Həsənov, Daşqın Abdullayev, Ramin Ələsgərli, Tərtər.